Ne muharibe? Haranın muharibesi? Rusya'da o imkanlar var mı? Belarus xalqı ilə Rus xalqı fürsət gəzir ki, həm Lukaşenkonu, həm də Putini dar ağacından assın. Bu sözləri Kanal 13-ə müsahibəsi zamanı Haqq Ədalət Partiyasının sədr müavini İsa Sadıqov deyib. İsa Sadıqov sabah azacıq çaxnaşmada Rusiyanın işğal etdiyi bütün ərazilərin azad ediləcəyini bildirib. Və siz əminsinizmi ki, Ruslar gəlib orada döyüşəcək? Və ya Belaruslar Bu axmağın əmri ilə gəlib Ukraynalılar döyüşəcəklər. 2 il öncə həmən bu Lukaşenko öz xalqından silah halında qaçırdı. Yadınızdadır. Əsən vətənləri. Belarus xalqı, elə rusların özləri də bir fürsət axtarır üçün elə birinci dar ağacında həmin Lukaşenkonu, həmin Putini o dar ağacından assınlar. Buna əmin ola bilərsin. Nə müharibə? Haranın müharibəsi? Rusiyada o imkanlar var mı? Və ya, indi Rusiya deyək ki, tanıdır. Sabah elə bir balaca çaxnaşma, o çaxnaşma da qaçılmazdır Rusiyadır. Çaxnaşma baş verən kimi, o ərazilər də, Krim də, əlavə ərazilər də işğal azad olunacaq Ruslar da. Bu bir ikincisi də, elə Ukrayna Avropa Birliyinə qapılar açıldı, NATO-ya qapılar açıldı, Ərsən vətənləri. Rusiyanın özündən qopmalar baş tutacaq. Bax, dünən gördüm, Əvəz bəy orada yerləşdiribdir. Yəni, deyirdi ki, Çiçinləri də göndəriblər. Yəni, Çiçinlərin bir alayını göndəriblər. Yəni, həm sərhədə Ukraynalı var. Sözün düzü, mən sevindim. Əvəz bəy narahatçılığını bildirdi. Mən sevindim. Nəyə görə? 2014-cü ildə mən Ukraynada olanda orada görüşlər zar çəkilirdi. Baş nazirindən Gritsenko idi. Və s. Mustafa bəylə. O vaxtları da məlumat gəldi ki, batalyon Vostok, Çiçin batalyonu Krimdədir. Bunlar başladı narahat olmaq ki, belə deyir, kəsəcəklər, doğrayacaqlar, qıracaqlar. Dedim, narahat olmayın, sevinin. Mənim yazım da var. O müsahibəm var, məndən müsahibə götürəndə. O vaxtları mən Gritsenkiyada dedim, Mustafa bəyə də, o birilərə, narahat olmayın, onlar Tatarları da, Ukraynalılar da qoruyacaq, imkan verəsi deyil ki, onlar orada təxribat törədərək onları oradan sürgün etsinlər. Nəyə görə? Hər iki xalq müsəlmandır. Hər iki xalq 44-cü ildə sürgünə məruz qalır, genosidə. Və həmən o, ora gələn, gəlb olunan çiçenlər 20-30-35 yaşlarında onlar hər biri bu çiçen müharibəsində yaxınları qohumlarını itiriblər. Siz necə təsəvvür edə biləsiniz, deyirəm. Ruslarla Çiçin bir səngərdə Ukraynaya qarşı döyüşə bilər. O hər an, hər bir Rus əlinə çəkən kimi silah əlində ondan qisas olacaq. Və bu səfərdə, eyni şey, mənim heç bir şübhəm yox. Bir Ramzan Qadirov yox kim olur olsun. O Çiçindir. Onların xüsusiyyətlərini biz bilirik.